Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Kanalımın üçün səhifəsində növbəti canlı yayına çıxmışıq. Bugünlərim qonağımız Oyan Hərəkatının İdarə Heyətinin üzvü Nahid Cəfərovdur. Mən hazırda Nahid bəyi canlı yayına almağa çalışıram. Bəy, istəyinizi qəbul elədim və indi bir neçə saniyədən sonra canlı yayında olacaq sizinlə. Tamam ki. Hər vaxtınız xeyir olsun, Nahid bəy. Salam, salam bəy, hər vaxtınız xeyir olsun. Eşidirsiniz məni, yəni görməyə heç bir problem bəli, yoxdur. Bəli, mən sizi eşidirəm. Səsim necə gəlir? Siz məni necə eşidirsiniz? Normaldır, yaxşıdır, yəni qaydasındadır. Deməli, tamaşaçılarımıza xatırlatmaq istəyirəm ki, hazırda günün sonu verilişinin növbəti buraxılışı efirdədir. Qonağımız Oyan Hərəkatının İdarə Heyətinin üzvü Nahid Cəfərovdur. Biz Nahid bəylə bu günləri Azərbaycanda ziyalıların prezidentə dəstəyini müzakirə edəcəyik. Bu dəstəkdən sonra bir qrup azərbaycanlı ziyalıların, xüsusilə də Çingiz Abdullayevin yazıcı anarın kitablarını cırıb, yandırıb, Nahid Cəfərov da dəstək verənlər sırasında olub, yəni mən bilən, yəni bu aksiyaya. Nahid bəy, buna istəyərdik münasibət bildirəsiniz, yəni nəyə görə bu aksiyanı siz dəstəklədiniz? İlk öncə salamlayıram bu verilişə baxanları və məsələ orasındadır ki, əslində mən kitabların cırılması və yandırılması məsələsində o qədər də isti baxmıram və mənə görə kitabları yandırmaq və ya cırmaq o qədər də sivil bir, necə deyirlər, etiraz forması deyil. Mənim təklif etdiyim o oldu ki, Çingiz Abdullayevin yazdığı kitabların, müəllifi olduğu kitabların necə deyirlər, arxa hissəsində Çingiz Abdullayevin şəkili olur həmişə. Və mən təklif etdim ki, o şəkili oradan cırıb, şəkli iki yerə bölüb, onun şəklini çəkib paylaşmaq lazımdır Facebookda. Yəni, kitabın özünü deyil, kitabın özündən qisas almayaq biz. Yəni, biz o cür məsələlərə getməyək. Sadəcə biz bundan Çingiz Abdullayevə etirazımızı bildirik. Bunun da kökündə duran məsələ bundan ibarətdir ki, bu cür insanlar, yəni toplum tərəfindən müəyyən qədər hörmətlə qarşılanan insanlar bugün toplumun inamı ilə oynayır. Yəni insanların, xalqın inamı ilə oynayır. Bugün xalqın siyasətə qatılmamasının səbəbi əslində xalqda deyil, yəni günah xalqda deyil. Çünki ziyalılar bugün xalqa yol göstərməlidir. Biz əgər qayıtsaq Fransa inqilabına baxsaq, ki Fransa inqilabı, Fransada inqilab nəyə görə baş verdi? Fransada inqilabın baş vermə səbəbi birinci ziyalılar insanların düşüncəsini dəyişdirdilər. Yəni bu bir dəyişikliyin baş verməsi üçün ən vacib amillərdən biridir. Bu gün isə Azərbaycan ziyalıları, yəni azərbaycanlıların ziyalı bildiyi insanlar bunun əksinə edirlər. İnsanlar xalqa, topluma, millətə düzgün yol göstərməkdənsə, onlar tam əksinə insanlara yaltaqlığı aşılayırlar, insanlara məddahlığı aşılayırlar. Və bugün sıravi azərbaycanlı baxır Çingiz Abdullayeva, deyir Çingiz Abdullayev ki, bunu belə deyir. Demək, o nəsə bilir də, o savadlı adamdır, o mərifətli adamdır. Çingiz Abdullayev bir neçə müddət bundan öncə qalxıb qayıdıb demişdi ki, rüşvətxor məmur, fahişədən də pisdir, çünki fahişə əgər bədənini satırsa, rüşvətxor məmur vicdanını satır. Bu o deməkdir ki, o dövlətini satır, millətini satır və buna görə də o fahişədən də pisdir. Bunu deyən bir insan sabah ən böyük rüşvətxorun yanında olduğunu qeyd edir və bu cür insanlara xalq olaraq dərs verməliyik biz. Bu cür insanlara onların yerini göstərməliyik ki,
Siz xalqın adından danışa bilməzsiniz. Sizə bu titulları verən xalq deyil, saxta prezidentdir. Və siz də məcbursunuz gedib bu saxta prezidentin yanında yaltaqlanmağa. Ona görə də biz xalq olaraq sizə layiq olduğunuz yeri göstərməyə çalışırıq. Yəni əslində məqsəd bir tərəfdən bundan ibarət idi. Digər tərəfdən də biz xalq olaraq kiçik bir aksiyalardan başlayıb təşkilatlanmalıyıq. Yəni bu gün bu aşılanmalıdır xalqa. Bu gün əslində məqsəd təkcə Çingiz Abdullayev və onun kimi dırnaqarası ziyalıları yerini göstərmək deyil, xalqın güclü olduğunu göstərməkdir. Xalqın birlikdə mübarizəyə hazır olduğunu göstərməkdir. Ona görə mən təklif etdim ki, kimin evində Çingiz Abdullayevin kitabı varsa, o kitabın axırıncı səhifəsini ləp, əgər cırmaq istəmirsə də, bir qələmlə, bir flomasterla, markerlə götürsün, onun üstündən bir kres şəkli çəksin və onun şəklini çəkib paylaşsın ki, qoy bu insanlara dərs olsun ki, bu cür xalqın inamı ilə, xalqın, necə deyirlər, qüruru ilə oynamaq olmaz. Bax, Nahid bəy qeyd elədiniz ki, yəni bunu etməklə biz onlara dərs verməliyik. Siz də bax, onlar bu dərsdən nəticə çıxarırlarmı? Yəni bu 25 il ərzində siz də yəqin görmüsünüz, yəni belə insanlar. Yəni nəticə çıxarırlarmı? Nəticə çıxaranlar olubmu? Yoxsa nəticə çıxaracaqlarmı? Bəli, məsəl Çingiz Abdullayev nəticə çıxaracaq mı? Xeyr, çıxartmayacaq. Yəni bunu mən tam səmimi deyim. Amma bu gün Çingiz Abdullayev kimi etməyə hazırlaşan bəlkə də onlarla ziyalı var. Sadəcə olaraq onlara tribuna verilməyib. Biz əgər bunun xərcini qaldıra bilsək, yəni sən xalqa qarşı gəlməyin nə demək olduğunu biz göstərə bilsək bu ziyalılara, sabah həmin o ziyalılar iki dəfə fikirləşməli olacaqlar ki, mən prezidenti dəstəkləməklə bu bir tərəfdən də xalqla prezident arasında olan boşluğu göstərir. Görün, qütbləşmə nə qədər dərindir ki, sən prezidenti dəstəkləməklə xalqa qarşı getdiyini ortaya qoyursan. Baxın, biz xalq olaraq bunu göstərməliyik biz bu insanlara. Və əlbəttə Çingiz Abdullayev artıq necə deyirlər, imicini ortaya qoymuş bir insandır. Yəni maskasını cırmış bir insan artıq olur bu. Amma onun kimi insanlar əgər varsa, onun kimi bizim hələ də hörmətlə yanaşdığımız ziyalılar varsa, həmin o ziyalılar ehtiyat edəcəklər bundan sonra. Yəni bu dərs əslində təkcə Çingiz Abdullayev üçün deyil. Bu dərs Çingiz Abdullayevin yolunu getməyə çalışan, bu yolla, daha sadə bir yolla, nə bilim, prezidentdən dəstək almağa çalışan insanların beynində fərqli suallar yaradacaq ki, buna görəsən dəyərmi? Axı hakimiyyət daimi deyil. Yəni bunlar bunu niyə edirlər? Çünki bugünə qədər bunun əks reaksiyası olmayıb. Fikirləşirlər ki, xalqdır da, işte, xalqı kimdir ciddiyə alan? Bir iki nəfər çıxacaq nəsə deyəcək. Amma ki, ən əsası odur ki, mənə dəstək gələcək prezidentdən, sabah prezident mənə vəzifə verəcək, onu verəcək, bunu verəcək. Biz bunu dəyişməliyik. Xalq olaraq bizim adımızdan danışan insanlara onların yerini göstərməliyik. Bu adam yazıçıdır, xalqın yazıçısıdır, xalqın şairidir, xalqın nə bilim aktyorudur, xadimidir, ziyalısıdır, fərqi yoxdur. Əgər sənin daşıdığın titulun qabağında xalq sözü varsa, bax sən buna məsuliyyət daşımalısan və sən titulunu daşıdığın bu xalqa hörmətlə yanaşmalısan. Hörmət heç vaxt boş yerə verilmir. Yəni hörməti qazanmaq lazımdır. Belə bir misal var, deyir, ağlamayan uşağa çörək verməzlər. Biz xalq olaraq bu hörməti qazanmalıyıq. Qoy bu insanlar bizə hörmət etməyə məcbur olsunlar. Bax, biz onları bu yollarda məcbur edə bilərik. Buna uyğun misallar olub dünyada. Məsəl üçün Norveç yazıçısı olub Knut Hamsun. O 2-ci Dünya Müharibəsindən sonra, bu çox məşhur bir yazıçıdır Norveçdə. 2-ci Dünya Müharibəsindən sonra bu insan Hitleri qəhrəman kimi təqdim etdi. Təsəvvür eləyin, bir dəfə bir xanım gəldi onun kitablarını qoydu onun evinin qabağında. Heç kimə də heç nə demədi. Daha sonra başqası gəldi onun kitablarını qoydu onun evinin qabağında və beləliklə və bütün insanlar onun kitablarını gətirib qoydular onun evinin qabağında. Bunun evinin qabağında böyük bir taya formalaşdı onun kitablarından. Həmin o insan o dərəcədə psixi
bir vəziyyətə düşdü, onu dərhal psixoloji dispanserdə yatızdırdılar. Və bu gün əgər biz bunu təşkil edə bilsək, əgər azərbaycanlılar məhz bu cür dəyərlərə görə insanlara qiymət versə, yazıçıya, bunun şairinə, bunun nə bilim aktyoruna daşıdığı dəyərə görə qiymət versə, onun əlində olan kitabları gətirib Çingiz Abdullayevin evinin qabağında qoysa, bunu çəksə, bunu ictimailəşdirsə, bunun yaradacağı effekt həddindən artıq böyük olacaq. Bu əlbəttə kitabı yandırmaqdan, kitabı cırmaqdan daha sərfəlidir. Amma təəssüflər olsun ki, bu gün Azərbaycanda bu imkan yoxdur. Rayonda yaşayan adam durub bir kitabı gətirib Çingiz Abdullayevin evin qabağında qoymaq üçün o əziyyəti çəkməyəcək. Çünki maddi problemlər var bu gün. Amma biz bunu təşkil edə bilsək, onda biz xalqı istənilən problemə qarşı qaldıra bilərik. Biz bundan başlamalıyıq. Bax, Çingiz Abdullayev bundan sonra, yəni bu bəyanatından sonra Azadlıq Radiosuna müsahibə verib, çox qısa müsahibə verib. Yəni adam demək istəyib ki, jurnalist, yəni siz məndən nə gözləyirdiniz ki? Adam deyir ki, mən 3 dəfə İlham Əliyevin vəkili olmuşam və mən onu dəstəkləyirəm. Yəni adam yəni belə deyib, yəni ki, mən neynəməli idim ki? Yəni siz necə fikirləşirsiniz? Yəni adam İlham Əliyevi həmişə dəstəkləyib, bu dəfə də növbəti bir addımıdır da, yəni belə baxanda. Burada bəzi məqamlar var. Əgər biz məsəl üçün demokratıqsa, yəni biz fərqli ideyalara, fərqli prinsiplərə hörmətlə yanaşmalıyıq. Məsəl üçün mən adamı tanıyıram. Bu adam həqiqətən də Heydər Əliyevi bir dahi bilir. Yəni biz buna hörmətlə yanaşmalıyıq. Əgər bu insan heç bir şeyi gözləmədən bunu edirsə, yəni vəzifə üçün yox, yaltaqlıq üçün yox, sadəcə bu insan inanır ki, həqiqətən də Heydər Əliyev dahi olub. Buna hörmətlə yanaşmaq lazımdır. Yəni buna görə insanı ittiham eləmək olmaz. Biz buna qarşı mübarizə apararıq da. Yəni fərqli düşüncəyə göstərilən qeyri-tolerant yanaşmaya qarşı mübarizə apararıq. Biz özümüz bu cür olmamalıyıq. Amma burada başqa bir məqam var. Bu gün İlham Əliyevin etdiklərini görməmək üçün kör olmaq lazımdır. Bu gün İlham Əliyevin idarə etdiyi bir rejimin sıravi Azərbaycan xalqının başına gətirdiyini görməmək üçün sadəcə kör olmaq lazımdır. Bax, ziyalılar bunun üçün lazımdır. İnsanları aydınlatmaq üçün lazımdır. Yəni sən əgər bunu edəcəksənsə, yəni heç bir problem yoxdur. Sən istəyirsənsə bunu elə. Kim sənə deyir ki, bunu eləmə? Kim sənə deyir ki, İlham Əliyevi dəstəkləmə? Amma sən bunun xərcini ödəməlisən. Bax, biz onlara bu xərci ödətməliyik. Biz onları məcbur edə bilmərik ki, sən hökmən İlham Əliyevə qarşı ol. Əgər İlham Əliyevə tərəf çıxırsansa, bax qardaş, bunun xərci budur. Sən xalqı gözün qabağına almalısan. Və biz bunu təşkil etmədən, yəni bunun xərcini qaldırmadan, yaltaqlığın xərcini qaldırmadan, bugün bu insanlar ictimai qınaqla üzləşmədiyi təqdirdə, bunlar heç zaman xalqı ciddiyə almazlar. Bugün bəlkə də Çingiz Abdullayev bu ifadələri işlədəndə, heç zaman fikirləşməyib ki, ona qarşı bu kampaniya başlaya bilər. Fikirləşir ki, xalq kimdir də nəsə eləsin. Amma biz bunu dəyişməliyik. Biz onun kimi insanlara sübut etməliyik ki, sən əgər xalqın ziyalısısansa, sənin iki seçimin var. Ya xalq tərəfdə olacaqsan, ya prezident tərəfdə olacaqsan. Deyir, iki dovşanın dalınca qaçan heç birini tuta bilməz. Sən həm xalqın yazıçısı olmaq istəyirsən, həm xalqın ziyalısı olmaq istəyirsən, eyni zamanda da sən prezidentə sadiqliyini göstərmək istəyirsən, yox qardaş, bu olmayacaq, bu baş verməyəcək. Biz bunu gətirməliyik bugün Azərbaycana. Nahid bəy, yaxşı, bəs ziyalı necə olmalıdır? Yəni siz ziyalını necə görürsünüz? Bax, elə indiki şəraitdə, yəni ki, seçkilərin birdən-birə 6 ay önə çəkilməsi, heç bir debat mühiti olmaz. Bu şəraitdə, yəni ki, bax, indi İlham Əliyevi dəstəkləyən ziyalıları siz necə görmək istəyərdiniz? Yəni necə olmalıdırlar bunlar? İlham Əliyevi dəstəkləyən bu gün ziyalı, heç bir ziyalı özünə sıxışdırmamalıdır ki, o İlham Əliyevi dəstəkləyir. Söhbət ictimai rəy yarada bilən ziyalılardan gedir. Yəni biz birinci müəyyənləşdirək ki, ziyalılar kimdir? Biz kimə ziyalı deyirik? Bu gün ictimaiyyət tərəfindən qəbul olunan, onların fikirlərinə hörmətlə yanaşılan insanlar bunun məsuliyyətini dərk etməlidir. O başa düşməlidir ki, mən 1000 nəfərin fikrinə təsir etmə imkanına malikəm. 10.000 nəfər insanın fikrinə təsir etmə imkanına malikəm və mən bunun məsuliyyətini dərk etməliyəm. Əgər sən
qorxudan öz ailəvi, öz uşaqlarını riskə atmaq istəmirsənsə, çıxıb indiki zamanda nəsə demək istəmirsənsə, bunu qınamaq olmaz. Yəni biz insanları qınaya bilmərik, gəlsən prezidentə qarşı çıx. Azərbaycanda diktaturadır. Yəni bunu normal qarşılamaq lazımdır. Amma heç olmasa buna vasitə olma, buna dəstək vermə. Bəyəm bu gün Azərbaycanda sözün əsl mənasında ziyalı kimi tanınan bəyəm insanlar azdır ki, qalıblar kənarda, üzə çıxmırlar bu insanlar. Bu insanlar zamanı gözləyirlər. Əgər belə bir şərait olsa, doğrudan da inana biləcəyimiz bir siyasi platforma, bir siyasi qüvvə olsa və biz toplum olaraq birlikdə gəlib riski azaltsa, riski minimuma salsa, onlar da çıxıb sözünü deyəcəklər. Amma onlar indi bunu etməyin mənası yoxdur. Mən Çingiz Abdullayevdən gözləmirəm çıxıb İlham Əliyevi tənqid etsin. Bunu edə də bilməz və bunu etməyini də mən indiki şəraitdə normal saymıram. Amma sən heç olmasa buna vasitə olma. Yəni sən insanların beynini dəyişmə, sən insanların təfəkkürünü dəyişmə. Sənə minlərlə insan baxır, deyir Çingiz Abdullayev vaxtilə KGB-də işləyib, nə bilim bunun bu qədər əsərləri var, belə hörməti var, bu qədər avtoriteti var. Əgər o İlham Əliyevi dəstəkləyirsə, onda mənim düşüncəmdə yəqin problem var. Baxmayaraq ki, mənim soyuducum boşdur, baxmayaraq ki, mən işləmirəm, baxmayaraq ki, mənim uşağım acından ölür, ola bilsin məndə problem var. Yəni İlham Əliyevdə problem yoxdur. Problem olsaydı, bax Çingiz Abdullayev onun yanında olmazdı. Bunu aşılayırlar bu gün. Yəni sən 100 min insanı sındırmaq istəyirsənsə, o 100 min insanın pərəstiş etdiyi insanı sındırmaq kifayətdir. Sən əgər xalqın qarşısına çıxıb, populyarlıq qazanıb, ziyalı adını daşıyırsansa, ictimai rəyə təsir edə bilən bu adı daşıyırsansa, əgər bunun arxasında qala bilməyəcəksənsə, bunu eləmə. Bunu mən demək istəyirəm. Biz bu gün siyasətə qarışmışıq. Bizim sabah ailələrimizə də təzyiqlər olacaq, hər şey ola bilər. Əgər biz bundan sınıb geri çəkiləriksə, onda biz bunu etməyək. Yəni bunu mən demək istəyirəm ki, biz bilirik nə işlə məşğuluq, hansı prosesə biz girmişik. Əgər biz bunun xərcini nəzərə almırıqsa, girib sonra insanların ümidini sındırıb, insanların inamını qırıb geri çəkiləriksə, onda bunu etməyək. Çünki onda bizə qarşı olan bütün təhqirlərə biz layiqik. Bu gün eyni şeydə Çingiz Abdullayev kimi ziyalılara demək lazımdır. Əgər sən indiki şəraitdə üzə çıxıb özünü ziyalı kimi təqdim edirsənsə xalqa, bax sən bunun xərcini nəzərə almalısan. Bax bunun xərci budur. Sən ədalətin yanında olmalısan. Sən xalqın yanında olmalısan. Əgər sən xalqın yanında ola bilmirsənsə, onda bu meydan sənlik deyil, bu meydana çıxma. Necə ki Amerikan yazıçısı Thoreau deyirdi ki, haqsız bir rejimdə dəyərli insanlar, dəyərə qiymət verən insanlar heç zaman çöldə olmur, həbsxanada olur. Əgər sən meydana çıxa bilmirsənsə, meydana çıxıb qala bilməyəcəksənsə meydanda, onda çıxma o meydana. Nahid bəy, bax bir şey qeyd elədiniz ki, yəni qorxanlar var ziyalıların içərisində. Siz də yəni bax bu bəyanatın, yəni bu əsas səbəbi nədir? Qorxudur, yoxsa belə deyək, biz bilirik ki, bunların yəni böyük əksəriyyəti prezident təqaüdü alır. Yəni Azərbaycan şəraitinə görə normal pul alırlar. Ev hamısını da demək olar ki, prezident ev verib, övladları, qohumları, yəni dövlət işlərində işləyir hamısını. Yəni baxsan hamısını, yəni dövlət işlərində hamısı işləyirlər. Yəni sizcə bunların şəxsi belə deyək, mənafeyindən irəli gələn bir addımdır, yoxsa ki sırf burada qorxu mühitidir? Evet. İcazə verin, ona biraz geniş cavab verim. Əgər imkan varsa, vaxt varsa. Buyurun, yəni ki, vaxtımız nə qədər istəyirsiniz var yəni. Tam psixologiyada belə bir termin var. Kognitiv dissonans. Yəni psixoloji ziddiyyət belə deyim. Bununla bağlı mən bir dəfə bir çıxışımda da qeyd etdim. Əgər deyir, bir insan həm siqaret çəkirsə və eyni zamanda siqaret çəkməyin ziyanlı olduğunu bilirsə, bax onda həmin bu kognitiv dissonans yaranır. Yəni psixoloji ziddiyyət yaranır. Sən bilirsən siqaret çəkmək ziyandır. Eyni zamanda da sən bu siqareti çəkirsən. Bu ziddiyyət, psixoloji ziddiyyət insanda fiziki problemlər yaradır. İnsanı rahat diskomfort edir insanla. İnsan rahat yaşaya bilmir, rahat yata bilmir bu ziddiyyətə görə. Və sən məcbur olursan bu ziddiyyəti dəyişməyə.
Bir, bu ziddiyeti sen dört yoldan değişebilirsin. Birinci yol, sen düşünceli değiş. Fikirləş ki, sigara çekmek aslında ziyan değil. Yani bakmayarak ki bunu reklam edirlər falan. Yok, bu aslında o kadar da ziyan değil. Bu birinci yoldu. Sen bu ziddiyeti değişirsen. İkinci yol, sen əməlivi değişirsen. Ki sen başa düşürsen sigara çekmek ziyandı. Ve ben sigara çekmeyi tercih edirəm, koyuram qırağa. Ve benim əməlimle, benim düşüncem arasında artık ne derler, balans yağmur. Ben rahatam. Üçüncü, sen ümumiyetle ignore edirsen. Yani sen ciddiye almırsan. Deyirsən ki, bilirsən necədir? Mən bilirəm sigara çəkmək ziyandır. Və mən eyni zamanda sigara çəkirəm. Belə necə sadə dildə desək cəhənnəm olsun. Məni o qədər də maraqlandırmır. Bu da bir variantdır. Sən bu ziddiyyəti aradan qaldırasan. Dördüncü ziddiyyət isə, dördüncü yol isə, sən əlavə informasiya necə deyirlər artırırsan. Yəni sən başqa informasiyalar əlavə edirsən. Deyirsən ki, bax, mən bilirəm sigara çəkmək ziyandır. Eyni zamanda mən sigara çəkirəm. Amma buna baxmayaraq mən sağlam qidalanıram, mən idmanla məşğul oluram. Və buna görə də mən bunun təsirini azaldıram. İndi gəlin bunu bu Çingiz Abdullayev kimi ziyalılara tətbiq edək. Bugün Çingiz Abdullayev çox gözəl bilir ki, Çingiz Abdullayev və onun kimi insanlar çox gözəl bilirlər ki, bugün İlham Əliyev bu xalqı istismar edir. Yəni bunu bilməmək üçün sən gərək körpə uşaq olasan. Bugün hər kəs bunu bilir ki, İlham Əliyev bugün Azərbaycan xalqını istismar edir. İkinci, bu ziddiyetin bir tərəfi, ziddiyetin ikinci tərəfi. Bunlar İlham Əliyevi dəstəkləyirlər. Bak, bu ziddiyeti həll etmək üçün Çingiz Abdullayev və onun kimilərin dörd seçimi var. Bu ikisini biz bugün xırdalamayaq. Bu, həmin bu əlavə informasiya artırmaq və ya bunu ümumiyyətlə ignor eləmək. Bunu xırdalamayaq. Ya ikisindən danışaq bunu, ikisindən izah eləməyə çalışaq. Buyurun, Bu buyurun. insanlar ya düşüncəsini dəyişməlidir, ya da əməlini dəyişməlidir. Yəni sən ya düşüncəvi dəyişməlisən ki, İlham Əliyev, xeyr bu yalan söhbətdir, bu müxalifətin uydurmasıdır, bu ermənipərəst qüvvələrin uydurmasıdır Azərbaycan xalqına qarşı və buna görə də Əli Kərimli, digərləri xaricdən pul alırlar və bunlar Azərbaycanda nə bilim böhran gətirmək istəyirlər, Azərbaycana Suriyə gətirmək istəyirlər. Ya bunu uydurasan, buna inanasan, bu bir yoldur. İkinci yol isə sən əməlivi dəyişəsən. Əməlivi dəyişmək nə deməkdir? Sən başa düşürsən ki, bəli, bu gün İlham Əliyev Azərbaycan xalqına zülm eləyir və buna görə də mən saxlayıram İlham Əliyevi dəstəkləməyi, ona görə ona qarşı çıxıram. Okey, onda bu belə olan halda sən əməlivi heç zaman dəyişə bilmirsən. Məcbur qalırsan bu diskomfortu aradan qaldırmaq üçün sən düşüncəvi dəyişirsən. Çünki əməli dəyişməyin xərci həddindən artıq çoxdur. Sən əməlivi dəyişəcəksənsə səni həbs gözləyir, səni terror gözləyir. Buna görə də onlar öz düşüncəsini dəyişirlər və məcburan buna inanırlar. Bugün onun kimi insanlar, onun kimi ziyalılar 90 faizi öz düşüncəsini dəyişir. Onlar elə bilirlər ki, başlarını salıblar qumun içinə, onların bədəni itib. Onlar elə düşünürlər. Və özlərini qorxularına görə öz düşüncələrini dəyişiblər ki, bəs çoxu da buna inanır. Polislər var. Bugün mitinglərdə dəyənək vuran polislər var. Mən sizə deyim, onların 90 faizi inanır ki, həqiqətən də Əli Kərimli xaricdən pul alır. Onlar elə absurd şeylər iddia edirlər, adam şoka düşür ki, yəni siz bu absurd iddiaları hardan gətirirsiniz? Və onlara sübut eləmək olmur, bunun əksini. Onlar deyirlər ki, yox, siz ermənilərdən xaricdə oturmuşsunuz, ermənilərdən pul alırsınız, falan edirsiniz, siz Azərbaycanı Suriyaya gətirmək istəyirsiniz, belə eləmək istəyirsiniz. Çünki bunlar öz əməllərini dəyişə bilməyən insanlardırlar. Bunlar aciz qalan insanlardırlar. Bunlar qorxaq insanlardılar ki, onlar məcbur qalıb düşüncəsini dəyişirlər. Bəs buna görə də sizin sualınıza cavab olaraq, Çingiz Abdullayev və onun kimi insanlar məhz qorxularına görə öz düşüncəsini dəyişən insanlardılar. Oldu. Bir dənə də xatırlatma edeyim ki, hazırda bizim canlı yayımız həm də kanalımızın YouTube hesabı vasitəsilə də canlı yayınlanır. Nahid bəy, biz bilirik ki, siz həm də Oyan hərəkatının idarə heyətinin üzvüsünüz. Siz də yəni mövqe bildirdiniz, yəni növbədən kənar seçicilərlə bağlı. İstəyər yəni elə burada da, yəni siz öz mövqeyinizi, hərəkatınızın mövqeyini, öz mövqeyinizi də tamaşaçılarımıza çatdırasınız, zəhmət olmasa. Benim mövqeyim biraz fərqlənir Oyanın ümumi mövqeyindən. Çünki Oyan boykot elan edir. Ki heç bir siyasi partiyanı, heç bir siyasi təşkilatı
seçkilərdə iştirak etməməyə çağırır. Amma mənim mövqeyim biraz ondan ibarətdir ki, mənə görə bu o qədər də yəni ciddi bir məsələ deyil. Yəni bu gün müxalifəti hökumət elə bir vəziyyətdə sıxıb, bu gün müxalifət üçün son dərəcə qlobal görünən bir məsələ əslində o qədər də əhəmiyyətli deyil. Yəni sən seçkiyə qatılsan da bunun bir təsir imkanı yoxdur. Sən seçkini boykot etsən də bunun təsir imkanı yoxdur. Yəni bu gün bizim əlimizdən bütün rıçaqları, bütün mexanizmləri hökumət alıb. Azərbaycanda olan söhbət Azərbaycanda olan təşkilatlardan, partiyalardan gedir. Və bu gün məsəl üçün 98-ci ildə, 2008-ci ildə, 2018-ci ildə səhv etmirəmsə bu illərdə boykot olub. Əgər səhv etmirəmsə, ola bilsin illərdə səhv eləyim mən. Nəticəsiz heç bir şeydir. Və bundan əlavə müxalifət seçkiyə qatılmağı da yoxlayıb. Seçkiyə qatılıb da, seçkidə iştirak edib də, aktiv şəkildə iştirak edib də. Bunun da bir nəticəsi yoxdur. Yəni biz, mənim fikrim ondan ibarətdir ki, biz nə qədər bu boykot məsələlərini müzakirə etsək, qoşula, qoşulmaya, bu hakimiyyətin müxalifət üçün cızdığı cığırdan kənara çıxa bilmirik. Bugün hakimiyyət müxalifət üçün bir cızıq cızır və müxalifət həmin cızığın içində, necə deyirlər, fikir mübadiləsi aparır. Və mən istəyərdim burada Müsavat Başkan müavini Yadigar bəyin bir fikrinə mən burada necə deyirlər, ona istinad edərək bir məsələni deyim. Əslində tamamilə razıyam Yadigar bəylə ki, bugün seçkiyə qatılmaq və boykot pislə ən pis arasında olan seçimdir. Yəni biri pisdir, digəri ondan da pisdir. Bu əslində bu mənzərənin ən gözəl necə deyirlər izahıdır. Bunu bəli hakimiyyət gətirib. Biz sadəcə olaraq mübarizə qaydalarını dəyişməliyik deyə bu mənim mövqeyimdir. Və biz hakimiyyəti nakauta salmalıyıq. Yəni biz hakimiyyətin əzbərini pozmalıyıq. Amma Oyanın mövqeyi isə qeyd etdiyim kimi Oyan bəyan edib ki, bəs boykot və heç bir partiya siyasi mübarizəyə, necə deyək, seçkilərə qatılmasın. Bax, indi bir şey qeyd edəz. Dediniz, yəni hakimiyyət bir xətt cızıb və müxalifət onun içərisində gedir. Yəni, müxalifət belə deyək, bilərəkdən, yəni ki, özü belə eləyir, yoxsa ki, bilməyərəkdən bu hakimiyyətin oyunun qurbanı olur. Oyuncusuna çevirir, yəni. Yox, bilərək məsələsi yoxdur burada. Və müxalifətin alternativi də yoxdur. Əgər biz, məsələn, mən nəyə görə bir şey iddia edirəm ki, siyasi mübarizəni koordinasiya edən təşkilatın özəyi xaricdə olmalıdır. Çünki daxildə olsan, sən məcbur qalırsan. Hökumətin cızdığı bu çərçivədən kənara çıxa bilməyəsən. Çünki sən kənara çıxsan, ölümdür bəy. Sən kənara çıxsan, terrordur. Söhbət heç bir dəyərlərə sahib olmayan diktatordan gedir. Yəni, bu insanlar üçün heç bir dəyər yoxdur. Bunlar bu çevrəni cızıblar və düşünürlər ki, bax, sən bu çevrədən çıxan kimi səni ya həbs gözləyir, ya da ki, sən məzarlığa gedəcəksən. Və biz nə qədər bu çevrənin içində qalsaq, yəni mən o insanları da qınamıram, ha, mən də Azərbaycanın içində olsam, mən də o çevrədən çıxa bilmərəm. Mənim kimi hər kəs, məsəl üçün, bugün Saakaşvili deyirlər, Saakaşvili belə eləyir, Saakaşvili elə eləyir, Saakaşvili də bugün Azərbaycanda olsa, o da o çevrədən kənara çıxa bilməz. Bəyəm Azərbaycanda olanlar Saakaşvili-dən əskikdilər, ya Saakaşvili-dən ağılsızdılar. Sadəcə o çevrədən kənara çıxmaq ölümdür. Bu çevrədən kənara çıxmaq terrordur. Yəni bunu müxalifət hər kəs bilir və bunu heç kim də gizlətmir. Heç bir müxalifət lideri də bunu gizlətmir. Amma təəssüflər olsun ki, bunun alternativini heç kim iddia eləmir. Çünki bunun alternativi indiki müxalifət partiya rəhbərləri üçün o qədər də dividend vəd eləmir. Və bunun alternativi nədir? Çıxsınlar, bəyan eləsinlər ki, dostlar, biz bu günə qədər yoxladıq, bütün imkanlardan yoxladıq, alınmır. Və bugün biz oyun qaydalarını, mübarizə qaydalarını dəyişməliyik. Biz qurban verməməliyik artıq. Çünki bizim resurslarımız çox məhduddur. Əgər bizim 1000 nəfər üzvümüz varsa, biz o 1000 nəfəri dustağa çevirməməliyik. Çünki bir nəfər dustaq 10 min insanda xof yaradır. Biz bunun qabağını almalıyıq. Yəni biz bilməyərəkdən, düşünməyərəkdən məcbur qalıb hökumətin dəyirmanına su tökməyək. Gəlin Azərbaycanda olan mübariz insanları qoruyaq. Gəlin indiki risk səviyyəsini nəzərə alaraq bütün riski biz verək xaricdə yaşayanlara. Birinci necə deyirlər, növbəni qoy onlar başlasınlar, həmlələri onlar vursunlar və hökumətin əsas dayaqlarını onlar sıradan çıxartsınlar. Bunun da yolları var.
Bunlar çıxarılandan sonra bu dayaqları, bunlar bütün legitimliyi yerdən yeksan eləyəndən sonra, ondan sonra növbə gəlir bizə. Ondan sonra insanlar artıq təşkilatlanır və biz ondan sonra bir dəfə, birinci və sonuncu dəfə bütün respublika üzrə mitinglər təşkil edirik. Onda bu hökumət arxivə qovuşur. Bunu etiraf eləmək mümkün deyil bu dəqiqə. Bu siyasi partiyalar, mənim onlarla barışmaz mövqeyim bundan ibarətdir ki, bu siyasi partiyalar bunu reallığı qəbul etmək istəmirlər və deyirlər ki, sən bizi tənqid eləmə və biz bu cür mübarizə aparmaq istəyirik. Bu cür də mübarizə apararıq. Və bizim bacardığımız da budur. Problem də bax mənlə o partiyalar arasında böyük fikir ayrılığı da məhz buradan yaranır. Nahit Bey, bax dediniz, yəni qəbul eləmirlər. Bəs siz hesab etmirsinizmiş. Yəni siz belə deyək, təşrif irəli sürürsünüz. Birincisi, sizin kimi təşrif irəli sürən bir sizsiz, bir də Arif Məmmədov da var. Yəni onunla biraz razılıqlar mən normal münasibətdə. Birincisi azsız. İkincisi də ki, yəni siz hesab edirsiniz mi? Yəni siz özünüzü tam olaraq artıq sübut eləmişsiniz. Yəni siz bu dəqiqə özünüzü tam sübut etmiş sayırsınız mı? Tam sübut etmirsiniz və sizden hesaplaşmalıdırlar, sizi dinləməlidirlər, sizinle müzakirə aparmalıdırlar. Yəni bu mərhələyə çatmışsınız mı siz? Hey, burada məsələ yenə gəlir şəxsiyyətə çıxır. Yəni burada şəxsiyyətin heç bir önəmi yoxdur. Mən özümü sübut eləmiş də ola bilərəm, sübut etməmiş ola bilərəm. Bunun məsələyə heç bir aidiyyəti yoxdur. Məsəl üçün adi sizə bir misal deyim. Dünən tanıdığım bir insan mənə yazır, heç bu adamı mən şəxsən tanımıram. Adam mənə yazır, mənə məsləhətlər verir. Baxıram, görürəm ki, bunun verdiyi məsləhət ağıllıdır yoxsa ağıllı deyil. Yəni mənə lazım deyil bu insanın şəxsiyyəti kimdir, bu insan kimdir. Bəlkə mənə saxta profillə yazır. Mən bunu tanıyıram, tanımıram. Bu məni qətiyyən maraqlandırmır. Məni maraqlandıran nədir? Bu insanın ideyaları. Yəni mən şəxs olaraq məni sübut etməmiş olum. Bunun heç bir bunun məsələyə nə aidiyyəti var? Yəni bu gəlir çıxır şəxsiyyətə pərəstişliyə. Yəni sən kimsən ki, siyasətçilər səndən hesablaşsın. Burada hesablaşmaq məsələsi deyil. Mənim iddia elədim nədir? Əgər arqumentiniz varsa, gəlin bu millət üçün, bu xalqın xilası üçün arqumentlərin müzakirəsinə başlayaq. Mən yalançı olum. Mənim arqumentlərimi öldürün. Amma mənim arqumentlərimi öldürəndən sonra mən sizin ideyanıza qoşuluram. Mən bunu deyirəm. Mən sizin ideyanıza qoşuluram, var gücümlə sizin ideyanızı. Çünki mən başa düşərəm ki, mən nəyisə səhv eləmişəm. Mən nəyisə nəzərə almamışam və bu insanlar gəldilər. Oturduq, müzakirə apardıq. Müzakirədə aydın oldu ki, bəli, mən bu məsələləri nəzərə almamışam. Ona görə də mənim ortaya qoyduğum ideyalar mənasızdır. Bunu eləmirlər. Çünki mən inanıram ki, mənim ortaya qoyduğum ideyalar sözün əsl mənasında bütün klassik siyasi ədəbiyyata, siyasi elmə və dünyada olan siyasi proseslərə və təcrübəyə əsaslanan ideyalardır. Əgər bunun alternativi varsa, gəlin müzakirəyə. Məsələn, Əli Kərimli demir, əgər alternativ yol varsa, mən qoşulmağa hazıram. Alternativ yolun olması üçün necə eləmək lazımdır bunu? Mən də təklif edirəm ki, Əli Kərimliyə. Gəlin bunları başlayaq müzakirəyə. Lap gizli müzakirə olsun. Qapalı müzakirə olsun. İctimaiyyətə açıq olmasın bu müzakirə. Əgər siz öz məsəl üçün avtoritetinizdən qorxursunuzsa, əgər bunu siz özünüz üçün bir necə deyirlər, öz hörmətinizə zərbə görürsünüzsə bunu, mən razıyam, açıq qalsın, gizli qalsın, bunu heç kim də bilməsin. Və kimin hansı ideyaya qoşulmasını da heç kim bilməsin. Gəlin müzakirələrə başlayaq və gəlin ideyaların müzakirəsinə başlayaq. Sən daha ittihamlarla yox, sən kimsən, sən filankəs olmusan, sən bu olmusan, sən o olmusan. Ay qardaş, bunun məsələyə nə aidiyyəti var? Sən ağılsız deyilsən ki, mən səni yoldan çıxardım, səni mən başqa bir iş gördürüm. Sən kifayət qədər təcrübəli siyasətçisən, bu illərdir bu mübarizədəsən. Mən kiməm ki, mən səni aldada bilim? Mən deyirəm ki, gəlin oturaq, müzakirələrə başlayaq və ideyaların müzakirəsi getsin ki, axır bir ideya qalib gələcək. Fərqi yoxdur. Bəlkə o ideyalar, o müzakirələr zamanı, bəlkə Əli Kərimlinin ağlına elə bir ideya gəldi. O bütün bu arqumentlərin hamısını məhv etdi. Onda mən söz verirəm ki, mən o ideyaya qatılmağa hazıram. Və gəlin biz ideyaların müzakirəsinə başlayaq. Şəxslərin deyil, şəxslərdən aralanaq. Çünki bu bizi məhv edir, bu şəxsiyyətə pərəstişlik. Və hər şeyi şəxsiyyətlə müəyyənləşdirmək. Mən heç kim olum. Bunun məsələyə nə aidiyyəti var? Yox, yəni siz məni səhv başa düşdünüz. Yəni mən demək istəyirdim ki, yeni belə deyək də siz bu mərhələdə.
Bəlkə zaman lazımdır buna. Yəni mən bir şey deyim, yəni Arif Məmmədov birinci yeni-yeni çıxanda o deməli dedi ki, birinci münasibətlər normal oldu. Müxalifət düşərgəsində münasibətlər normal oldu. Daha sonra Arif Məmmədov bir ideya irəli sürdü. Məsələn, siz də ideya irəli sürmüsünüz. Dedi ki, gəlin insanlar qərənfilləri, ağ qərənfilləri belə deyək, ciblərinə, yaxalarına taxsınlar, çıxsınlar, bulvarda gəzsinlər. Sadəcə olaraq buna etiraz edir. Sadəcə bu etiraz forması olsun, etiraz yürüyüşü olsun. Heç bir şüar səsləndirilmir, sadəcə bulvarda gəzsinlər. Amma müxalifət bunu qəbul eləmədi. Və onlar da dedilər ki, bunu hökumət bu dağıdacaq bunu. Hökumət bu aksiyanı güc tətbiq edərək dağıdacaq. Mən orada gördüm ki, həqiqətən də müxalifət tərəfi düzdür. Çünki ondan qabaq Avroviziya qabağı elə düz o formada aksiya, yəni yürüş olmuşdu. Yürüş deyən insanlar yığışdılar bulvara. Əksəri də xanımlar idi. Gəzirdilər, sadəcə gəzirdilər. Etiraz gəzirdilər. Heç bir şey. Polis ora elə belə deyək, sərt formada müdaxilə elədi. Oranı, o insanları bölməyə apardı. Yəni, heç bir şüar səsləndirmədi. 200-300 nəfər idi cəmi. Yəni, mən də jurnalist kimi qatılmışım çəkişə. Və çox sərt formada müdaxilə elədi. Orada aksiyanı dağıtdı. Demek Yəni, size bir sual verim. ondan sonra, mən fikrimi xahiş edirəm, Tom. Ondan sonra bunların arasında Arif Məmmədovla Azərbaycandakı müxalifət düşərgəsi arasında soyuqluq oldu. Sonra bir müddət keçəndən sonra İndi münasibətlər normallaşır. Yəni deyirəm bəlkə sizdə də gələcəkdə indi siz də nəsə təklif irəli sürmüsünüz. Bəlkə indi siz məsələn mən baxıram artıq təklif elədiyiniz o divarlara qum sağıdı çəkmək aksiyası yəni davamlı olaraq gedir. Yəni rayonlarda, Bakı, Sumqayıtda, Bakıda səhv etməmsə bir neçə. Yəni bəlkə onlar bunu görəndən sonra bir müddət sonra onları da öz üzvlərinə müraciət edəcəklər ki, siz də qoşulun bu aksiyaya. Yəni ola bilər mi belə şey? Her şey olabilir. Ben mesela onu demek istiyorum size. Eğer bu aksiya işlemeyecekse, bugün özünüz de kaydettiğiniz gibi, birinci o köyne meselesine mesele bildirim ki, neye göre bu işlemedi? O ak köyne, ak karanfil meselesi. Evet. Bugün insanları, fertleri hedefe çıkarabileceği bütün aksiyalar işlemeyecek. Eğer biz ferdi hedefe çıxarırıqsa, yani biz proseslere öz gözümüzden bakmayaq. Biz oturmuşuq xaricdə, istəyir mən olum, istəyir Arif Məmmədov olsun, istəyir digərləri olsun. Biz oturmuşuq isti yerdə. Burada heç bir risk yoxdur. Biz bu məsələlərə adi sıravi insanın gözündən baxaq. O nə olur olsun, əgər o köynəyi əyninə geyinirsə, o artıq hədəfdir. Və biz həmin o insanı, həmin o fərdi hədəfə çeviririk. Bu, ona görə bu işləməyəcək. Amma elə bir aksiyadan başlamalıyıq ki, insanlar hədəfə çevrilmədən birləşə bilsinlər. Və bu, əgər biz bunu insanların beyninə yeridə bilsə, yəni ideya birdən-birə, yəni hamı qalıb yeni ideya gözləmir. Onu mən sizə deyim. Yəni belə bir konsepsiya var. Deyir, insan heç vaxt nə istədiyini bilmir. Əgər sən deyir 18-ci əsrdə, 17-ci əsrdə insandan soruşsan ki, ən sürətli nəqliyyat vasitəsi hansıdır? İnsan qayıdıb sənə deyəcək ki, ən sürətli nəqliyyat vasitəsi ən sürətli qaçan atdır. Amma indi sən soruşsan, o sənə deyəcək nə bilim qırıcı təyyarə və ya raket və ya nə bilim nə. Çünki o bunu görüb artıq. Bunun varlığından xəbəri var. Bax, ideya da belədir. Biz ideyanı bir dəfə deməyinə onu hamı tutub reallaşdırmır. Bu ide insanın düşüncəsini dəyişmək üçün buna zaman lazımdır. Buna müəyyən proses lazımdır. Buna dəstək lazımdır. Bu hər gün bu haqda danışılmalıdır. Və insanların şübhələri aradan qaldırılmalıdır. Təsəvvür edin mən bu qədər işin, gücün içində, məsəl üçün təsəvvür edin mənə bu dəqiqə 27 nəfər insan mesaj yazıb, mən cavab yaza bilmirəm onlara. Mən şərhləri oxuya bilmirəm. Amma buna baxmayaraq, mən YouTube-da videoların altında yazılan şərhləri oxuyuram ki, insanlar nə düşünür? Bax, bunu maraqlandıran, bunu narahat edən nədir? Bu aksiyayla bağlı o insanın fikirləri nədən ibarətdir? Mən onları götürürəm, özüm üçün qeydlər aparıram. İnsanlarla, xalq arasında, siyasətçi ilə xalq arasında necə deyirlər, bir bağlantı olmalıdır. O başa düşməlidir ki, bu insan məni eşidir. Mən qeydlər götürürəm özüm üçün ki, bax, bu adamları bu məsələlər narahat edir və mən növbəti video bağlantıda
Mən o məsələlərə toxunuram ki, bu proses sürətlə gedə-gedə insanların bütün şübhələri aradan qalxmalıdır. Əgər şübhələr aradan qalxsa, onda biz hər kəs başlayır bu divarlarda bu şəkilləri çəkməyə. Bu gün mənə nə qədər şəkil gəlir? Mən onları paylaşmağa hələ vaxt tapa bilmirəm, çünki istəmirəm Facebook-da gündəm tez-tez dəyişsin. Hələ bu dəqiqə kitab məsələsi aktualdırsa, mən hələ bu aktuallığı saxlamaq istəyirəm. Amma insanlarda o qədər inam yaranır, o qədər insanların gözündə o qığılcım yaranır. Bax, biz bu qığılcımı yaratmalıyıq və mən gəlirəm sizin sualınıza. Əgər bəli, mən inanıram ki, bu müxalifət bir gün mən bu birləşmə üçün, bu birgə mübarizə göstərmək üçün ən vacib elementdir. Çünki bu müxalifətdə mən çox təəssüf edirəm. Məsələn, mən bu aksiyanı, bilmirəm xəbəriniz var yoxsa xəbəriniz yoxdur, mən bu aksiyaya başlamamışdan qabaq, bu aksiya haqqında gizli olaraq bütün siyasi partiyalara göndərdim, realdan başqa. AXCP-yə də göndərdim, Milli Şuraya da göndərdim, Müsavata da göndərdim. Ki, gəlin, üzə çıxmadan, öz üzvlərinizə dəstək verməklə, qoy mənim adım olmasın. Bu, birgə bir proyekt olsun, birgə bir layihə olsun. Və mənə lazım deyil burada xal qazanmaq. Qoy hamının işi olsun bu, hamının birgə görəcəyi iş olsun. Mən göndərdim bunlara, müsavatdan bir reaksiya gəlmədi. Sadəcə Qənimət Zahid çıxdı, birinci dəfə qeyd elədi Azərbaycan saatındakı. Bəziləri bizə təklif edirlər ki, gəlin birgə iş görək. Birgə iş görmək üçün hökmən siz gedin Milli Şuraya üzv olun. Yəni şərt qoydular. Cəmil bəydən reaksiya gəldi ki, bu yaxşı təklifdir, amma bizim üçün bu deyil. Çünki biz artıq mitinqdən başlamışıq, biz geri addım ata bilmərik. Mən onu da başa düşürəm və onu da qınamıram. Amma bütün bu yolların hamısından mən istifadə elədim ki, tək bu ideya işləsin. Və mən inanıram ki, bu ideya tam işləyəndən sonra o partiya rəhbərləri artıq məcbur qalarlar. Çünki onda başa düşərlər ki, bəli, bütün insanlar artıq görürlər ki, biz bu günə qədər düzgün yolda olmamışıq. Və bunun alternativi də varmış. Bunu göstərəndən sonra o insanlar məcbur qalıb bu ideyalara qoşulacaqlar. Əgər qoşulmasalar, onda onların legitimliyi əlindən alınacaq. Onda xalq başa düşər ki, bunları 25 il ərzində etmək olardı. Amma olunmayıb bugünə qədər. Onları da qorxudan, narahat edən bu məsələlərdir. Nahid bəy, oldu. Verilişimiz burada canlı yayımız sona yetir. Sizə verilişə qatıldığınıza görə öz minnətdarlığımı bildirirəm. Tamaşaçılara isə bir daha xatırladım ki, günün sonu verilişi efirdə idi. Sağ olun, hörmətli izləyicilər, növbəti görüşlərə. Sağ olun, çox sağ olun dostlar.